Birinci sual. Düzbucaqlı üçbucağın kateti 15 sm, hipotenuzu 25 sm olarsa digər katetini tapın. Deməli, bizə düzbucaqlı üçbucaq verilib. Katetlərindən biri 15-dir, bura 15-dir. Hipotenuzu 25-dir. Hipotenuz 90 dərəcənin qarşısındakı tərəf hipotenuzdur. Burada 25-dir. Digər katetini soruşur. Burada x-dir. Pifaqor teoreminə görə katetlərin kvadratlarını toplayanda a-nın kvadratı üstə gəl b-nin kvadratı bərabər olmalıdır hipotenuzun kvadratına, yəni c-nin kvadratına. İndi katetlərin kvadratını toplayırıq. 15-in kvadratı üstə gələk x-in kvadratı bərabər olmalıdır 25-in kvadratına. 25-in kvadratına. 15-in kvadratı 225-dir. 25-in kvadratı da 625-dir. İndi x-in kvadratı bərabərdir. 225-i gətirib 625-dən çıxmalıyıq. 625-dən çıxırıq 225-i, qalır 400. X kvadratı bərabər oldu 400-ə. X də bərabərdir kök altında 400-ə. 400-dən də kvadratı tapmaq üçün kök almaq lazımdır sağ tərəfdən. 400 də 20-nin kvadratıdır. Demək, x oldu 20. İkinci suala baxaq. Şəkildə AB-ni verib, AB buranı verib 12. AC də burada 15. Buranı da verib 15. Olarsa BC tərəfinin uzunluğunu soruşur. X, burada x deyirik. Hipotenuzu soruşur. Yenə katetlərin kvadratlarını toplayırıq. 12-nin kvadratı üstə gələk 15-in kvadratı bərabərdir hipotenuzun kvadratına. Yəni x-in kvadratına. 12-nin kvadratı 144. 15-in kvadratı 225-dir. Bərabərdir x-in kvadratına. Deməli, x-in kvadratı bərabərdir 144 ilə 225-i toplayırıq. Eləyir 369. X də bərabərdir kök altında 369-a. Bu 369 heç nəyin kvadratı deyil. Yəni tam ədəd çıxmır. Kökdən tam ədəd çıxmır. Ona görə elə bunu bu formada saxlayırıq. BC-nin uzunluğu oldu kök altında 369. Üçüncü suala baxaq. Aşağıdakılardan hansı düzbucaqlı üçbucağın tərəfidir? Düzbucaqlı üçbucağın tərəfini olması üçün Pifaqor teoremini ödəməlidir. Yəni ikisinin kvadratını toplayanda üçüncünün kvadratına bərabər olmalıdır. Məsələn, A bəndini yoxlasaq, 5-in kvadratı üstə gəl 10-un kvadratı bərabər olmalıdır 13-ün kvadratına. 25 5-in kvadratıdır, 10-un kvadratı 100-dür, 13-ün də kvadratı 169-dur. 25 ilə 100-ü toplayanda 125 eləyir. 125 169-a bərabər deyil. Deməli, bu düzbucaqlı üçbucaq deyil. A bəndi getdi. İndi B bəndini gəlin yoxlayaq. Daha doğrusu C-ni gəlin yoxlayaq. Yenə 9-un kvadratı üstə gələk 12-nin kvadratı bərabər olmalıdır 15-in kvadratına. Əgər doğru olsa, deməli, bu düzbucaqlı üçbucaqdır. 9-un kvadratı 81 eləyir. 12-nin kvadratı 144 eləyir. 15-in də kvadratı 225 eləyir. 81 ilə 144-ü toplayanda 225 eləyir. Yəni, bu doğrudur. Sol tərəfdə 225-dir, sağ tərəfdə. Demək, cavab olacaq C bəndi. Yəni, C bəndi düzbucaqlı üçbucaqdır. Çünki katetlərin kvadratını toplayanda hipotenuzun kvadratına bərabər olur. Dördüncü sual. Tərəfi 8, 16 olan üçbucağın növünü təyin edin. Burada biz A-nın kvadratı üstə gəl B-nin kvadratı əgər böyükdürsə C-nin kvadratından, onda bu olacaq iti bucaqlı üçbucaq. Əgər A-nın kvadratı üstə gəl B-nin kvadratı kiçikdir C-nin kvadratı olarsa, bu olacaq körbucaqlı üçbucaq. Əgər A-nın kvadratı üstə gəl B-nin kvadratı elə bərabərdir C-nin kvadratı, yəni Pifaqor teoremi tam ödənilərsə, bu da olacaq düzbucaqlı üçbucaq, yəni 90 dərəcə olacaq. İndi burada A ilə B-ni kiçiklər götürməliyik, kiçik ədədləri A və B götürməliyik. Böyük ədədi isə C götürməliyik. Yəni 8-in kvadratı üstə gələk 6-nın kvadratı ilə 10-un kvadratını müqayisə eləməliyik. 64 eləyir 8-in kvadratı, 6-nın kvadratı 36 eləyir. Bunları da toplayanda eləyir 90, 100 eləyir. Bərabərdir 100 eləyir. 10-un kvadratı da 100 eləyir. Demək, bir-birinə bərabər oldu bunlar. Bir-birinə bərabər oldusa, onda deməli düzbucaqdır. Düzbucaqlı üçbucaqdır. Böyük olsaydı iti bucaqlı olardı, kiçik olsaydı körbucaqlı olardı. Bir-birinə bərabər olanda da düzbucaqlı üçbucaq olur. 5-ci suala baxaq. Şəkildə ABC üçbucağı verilmişdir. X-i tapın. Bu xüsusi düzbucaqlı üçbucaqdır. 30, 60, 90 dərəcə
xüsusi üçbucaqdır. 30 dərəcəli bucağın qarşısındakı katet həmişə hipotenuzun yarısı olur. 30 dərəcənin qarşısındakı kateti tapmaq üçün 20-ni yarıya bölürük, eləyir 10. 60 dərəcəli bucağın qarşısındakı kateti tapmaq üçün isə digər kateti kök altında 3-ə vurmaq lazımdır. Yəni 10-u vururuq kök altında 3-ə. Olur 10 kök 3. 30 dərəcəli bucaq qarşısında duran katet hipotenuzun yarısına bərabərdir. 20-ni 2-yə böldük, elədi 10. 60-ın qarşısındakı kateti tapmaq üçün isə digər kateti kök 3-ə vurmaq lazımdır. 10 kök 3 olacaq cavab. 6-cı suala baxaq. Bu da AC-ni verib, AC buradır. 10 kök altında 2 buranı verib, 10 kök altında 2. AB üstəgəl BC-ni soruşur. Yəni bura ilə buranın cəmini soruşur. Bu da xüsusi düzbucaqlı üçbucaq. 90, 45, 45-dir. Xüsusi düzbucaqlı üçbucaqda əgər katetlər A-dırsa, hipotenuz olmalıdır. A vurulsun kök altında 2. İndi burada hipotenuz A 10 kök 2 olduğuna görə katetlərdə 10 olmalıdır. Burada 10 olmalıdır. Burada 10 olmalıdır ki, hipotenuz da 10 kök altında 2 olsun. Deməli, burada 10'dur, burada 10'dur. AB də 10'dur. Üstə gələk, BC də 10'dur. Hər ikisi 10'dur. Bunları da toplayırıq. Olur 20. 7-ci suala baxaq indi. ABC üçbucağında AB 6'dır. Gəlin ABC üçbucağı çəkək. B bucağı 90'dır deyirsə, birinci bu 90'dır da, birinci bura B yazmalıyıq ki, bura 90 dərəcə olsun. Sonra A ilə C-ni hara istəsəz yaza bilərsiniz. A, B, C üçbucağını yazdıq, çəkdik daha doğrusu. B bucağı oldu 90 dərəcə. AB-ni verib 6, bura 6'dır. AC-ni verib 8, bura 8'dir. BC-ni tapın. BC-yə də dedik X. Belə bir düzbucaqlı üçbucaq aldıq. İndi Pifaqor teoremini tətbiq edirik. 6'nın kvadratı üstə gələk x-in kvadratı bərabərdir hipotenuzun kvadratına, yəni 8'in kvadratına. 6'nın kvadratı 36'dır. 8'in kvadratı 64'dür. X-in kvadratı bərabərdir 36'nı keçirib 64'dən çıxmalıyıq. 64'dən 36 çıxanda qalacaq 28. X də bərabərdir kök altında 28'ə. 28'dən kök çıxmır. Amma biz 28'i 4 vuraq 7 kimi yazsaq, 4 vuraq 7 kimi yazsaq, 4'dən 2 çıxacaq, 7 də olduğu kimi qalacaq. Yəni 2 kök 7. Demək x oldu 2 kök altında 7. Tam ədəd olmasına ehtiyac yoxdur. Yəni həmişə tam ədəd olmur. Tərəflər irrasional ədəd də ola bilər. Yəni köklə də ola bilər. 8-ci suala baxaq. A-nı tapın deyir. Burada gəlin ilə yenə Pifaqor teoremini tətbiq edirik. Katetlərin kvadratlarını toplayacağıq. Yəni A-nın kvadratı üstə gələk bu birisi katetin kvadratı. Yəni 7 kök 3'ün kvadratı bərabərdir hipotenuzun kvadratına. Yəni 2A-nın kvadratına. Katetlərin kvadratlarını topladıq və hipotenuzun kvadratına bərabərləşdirdik. Həmişə elədiyimiz kimi Pifaqor teoremini tətbiq elədik. İndi bunu hesablayaq. A-nın kvadratı ilə A-nın kvadratı olduğu kimi qalır. 7'nin kvadratı 49'dur. Kök altında 3'ün kvadratı 3'dür. 2A kvadratı bu da eləyir 4A-nın kvadratı. Bu da oldu 4A-nın kvadratı. İndi 49 vurulsun 3'ü olduğu kimi saxlayırıq. A-nın kvadratını keçiririk sağ tərəfə və 4A kvadratından çıxırıq. Çıxanda qalır 3A kvadratı. Hər tərəfi 3'ə bölə bilərik. Bərabərliyin hər tərəfini eyni bir ədədə vura da bilərik, bölə də bilərik. Hər tərəfi 3'ə bölsək, buradakı 3'lər gedəcək. Qalacaq A-nın kvadratı bərabərdir 49'a. Deməli, 49 da nəyin kvadratıdır? 7'nin. A oldu 7. A-nı tapdıq. İndi 9-cu suala baxaq. Katetləri 30 və 40 olan düzbucaqlı üçbucağın perimetrini soruşur. Düzbucaqlı üçbucaq seçdik. Katetləri 30'dur. Burada 40'dır. Perimetrini tapmaq üçün əvvəlcə biz hipotenuzu tapmalıyıq ki, sonra da perimetrini tapa bilək. Yazırıq 30'un kvadratı üstə gəl 40'ın kvadratı bərabərdir x-in kvadratına. 900 bu eləyir, 1600 də bu eləyir. Toplayanda 2500 eləyir. 2500 də 50'nin kvadratıdır. X oldu 50. X oldu 50. Əslində bu 3, 4, 5 üçbucağı idi. 3, 4, 5 üçbucağıdır. Hər tərəfini 10'a vurublar. 3'ü 10'a vurublar 30, 4'ü 10'a vurublar 40, 5'i də 10'a vurublar 50. Pifaqor ədədləridir 3, 4, 5. Bundan da tapa bilərdik qısa yoldan.
Demək x-i tapdıq 50. İndi perimetri tapa bilərik. Perimetri tapmaq üçün tərəfləri toplamalıyıq. 30-u, 40-ı və 50-ni toplayırıq, eləyir 120. Perimetr oldu 120. 10 suala baxaq. Şəkildən AC-ni verib 18. AC-yə yazıram 18. Bura 18-dir. BD-ni verib. BD-ni soruşur. BD x-dir. Burada xüsusi düzbucaqlı üçbucaq var. Burada bura 90 dərəcədirsə, 90 dərəcədirsə, bura 60 dərəcədirsə, bura 30 dərəcə olmalıdır. Çünki toplayanda 180 eləyir. Üçbucağın daxili bucaqlarının cəmi 180-dir. Biz ACD üçbucağına baxdıq. Və buradakı üçbucağa ACD balaca üçbucağa baxırıq. Deməli, indi 30-60 xüsusi üçbucağından istifadə eləyək. Xüsusi düzbucaqlı üçbucaqdan. 30 dərəcəli bucaq qarşısında duran katet, yəni bu hissə nə olmalıdır? Hipotenuzun yarısı olmalıdır. Hipotenuz burada, 90-ın qarşısı. 90 buradırsa qarşısı 18-dir. Hipotenuz burada. 30-un qarşısı 18-in yarısı olacaq, 9. 30 dərəcəli bucağın qarşısındakı katet, yəni bura hipotenuzun yarısına bərabərdir. Bunu tapdıq. Sonra 60 dərəcəli bucağın qarşısındakı kateti tapmaq üçün 60 dərəcə buradır. 60 dərəcənin qarşısındakı katet isə budur. Digər kateti kök 3-ə vurmaq lazımdır. Yəni 9-u kök 3-ə vururuq, bura olur 9 kök 3. Bu katet oldu 9 kök 3. İndi böyük üçbucağa baxsaq, burada 30 dərəcə olmalıdır. Çünki bura 90-dırsa, bura 90-dırsa, bura 60-dırsa, 90 ilə 60-ı toplayanda 150 eləyir. Bura deməli 30 dərəcə olmalıdır ki, toplayanda 180 dərəcə eləsin. Böyük üçbucaq da 30, 60, 90 üçbucağıdır. 30-un qarşısı 18-dirsə, 30-un qarşısı 18-dirsə, 90 dərəcənin qarşısı, yəni buradan bura qədər 36 olmalıdır. Çünki 30 dərəcənin qarşısı hipotenuzun yarısı olur. Yarısı 18-dirsə, deməli hipotenuz 16 olmalıdır. İndi bizdən hər hansı soruşurdu? Bizdən BD-ni soruşur. Bu x-i soruşur. Deməli, A-dan B-yə qədər 36-dırsa, bura 9-dursa, deməli 36-dan 9-u çıxsaq, qalacaq 25. Daha doğrusu 27. Demək, x oldu 27.